Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Şairə Nazilə Səfərli sosial media hesabında yeni video paylaşıb. Videoda Nazilə Səfərli özünün doğum günü olduğunu qeyd edib. Bir ildə beləcə xərclədim. Kimə, nəyə, niyə? Onu zaman göstərəcək. Bir tanılmaz həqiqət var. Yaş getdi, deyə Nazilə Səfərli paylaşımında qeyd edib. Teşekkür ederim. Tortum sürdüm taze. Elektron adı günü çektim özüme.